Salam müəllimlər, Microsoft Teams platformasında şagirdə tapşırığın göndərilməsi formasını göstərirəm sizə. Burada Assigned bölməsini vuran kimi siniflərin siyahısı açılır. Sinif seç bölməsini qeyd edirəm. Məsələn, 7A sinifini qeyd edib Next irəli düyməsinə vururam. Sonra burada Create bölməsi açılır. Create-in üzərinə vuranda bir dəqiqə. Create-in üzərinə vuranda burada assignment, quiz, bir də from existing göstərir. Yəni tapşırığın göndərilməsi, test hazırlamaq və mövcud olan tapşırıqlardan birini yenidən qeyd eləmək kimi göstərilir. Mən assignment bölməsinə vururam ki, tapşırığın necə göndərilməsini göstərim sizə. Burada enter title yazıram. Yəni tutaq ki, fənnimin adını yazıram ingilis dili. Buradan enter instruction bölməsində baxın Word sənədi kimi tünd qara yaza bilərəm, əyri xəttlə yaza bilərəm, altdan xəttlənmiş yaza bilərəm və yaxud sıralamaq üçün işarələyə bilərəm. Hər hansı bir şey seçə bilərəm buradan. Sadə formada yazıram ki, Microsoft Teams üzərindən işləyin. Yəni, orada çünki şagirddə bir çox formalar göstərdi. Yəni, kompüter və yüklü işlə, başqa proqramla işlə və yaxud Microsoft Teams üzərindən işlə. Bu, ən doğrusudur ki, Microsoft Teams üzərində işləsin. Çünki mən testdə düzgün cavabları qeyd elədiyimə görə sistem onu özü də yoxlaya biləcək. Point bölməsində burada bal veririk tapşırığımıza. Tutaq ki, 100 bal verirəm. Add rubric bölməsində. Burada belə bir pəncərə açılır, yəni qiymətləndirmə şkalası. Əgər məndə hal-hazırda rubriklər var, yəni bu gün təyin eləmişəm, bunlardan birinin üzərinə vurub açacağım. Amma əgər yoxdursa sizdə, siz new rubrik bölməsinə vurub yenisini aça bilərsiniz. Mən qiymətləndirmə next-in üzərinə vururam. Belə bir forma açılır. Adını yazmışam, qiymətləndirmə, description, şagirdlərin qiymətləndirilməsi. Sonra proqram sizdə hansı dildədirsə, o dildə əla, yaxşı, orta, zəif göstəriləcək. Məndə ingilis dilindəydi, amma dəyişib bunu Azərbaycan dilində də yaza bilmişəm. Ona təsvir verirəm. Əla demək, yəni nədir? Əla işlədir, yaxşı, yaxşıdır yaza bilərəm. Orta, müəyyən qədər işləyib, zəif, aşağı səviyyədədir. Siz bu sözləri dəyişə də bilərsiniz. Əgər rubrikin səviyyəsini artırmaq istəyirəmsə, plus işarəsinə vururam buradan. Vuranda bir səviyyədə artırılır. Yox, onu ləğv eləmək istəyirəmsə, zibil qabı işarəsi vururam, yenidən silirəm. Burada point bölməsin. Bu hissədə point olur. Baxın, bağlasam, burada faiz itdi. Amma açsam, yenidən faiz görünəcək ki, yəni 100% işqalarla göstərsin. Attach vururam. Bura gəldi, rubrikimiz düşdü, qiymətləndirmə düşdü. İndi sinif seçmək. Sinifi düzdür, seçmişdim, amma dəyişə də bilərəm. Yəni, sinifin adı 7A-ya göndərmək istəmirəm, 7C-yə göndərmək istəyirəm və yaxud 8C-yə göndərmək istəyirəm eyni tapşırığı. Hal-hazırda 7A yazıldığına görə dəyişmirəm. All students, yəni bütün şagirdlərə geçsin, yoxsa bunun üzərinə vurum, sadəcə oradan bəzi şagirdləri seçin. Tutaq ki, Gülsüm İbrahimini seçmək istəyirəm, Ləmanı seçmək istəyirəm, Muradı seçirəm. Burada göstər 3 şagird. Yox, əgər vurmaq istəyirəm, bunu silib, yenidən all students, yəni bütün şagirdlərə geçsin demək istəyirəm. Elə qalır, olduğu kimi saxlayıram. Sonra bu nə vaxt bitirsinlər? Bugün əgər 8 mayda bitirsinlər demək istəyirəmsə, saxlayacam. Yox, dəyişmək istəyirəmsə, 8-i yox, bitirsinlər, tutaq ki, 14-ünə qədər. Burada olacaq may 14. 14 may göstərəcək. Bu da saatı göstərir ki, hansı saatda bitirsinlər. 14 may gecə saat 12-də bitirsinlər. Yoxsa saat işarəsinin üstünə vurub dəyişim edirəm 7-də bitirsinlər. Sonra buradan bu göy işarəni, göy xananı vururam. Əsain bölməsin. Və tapşırıq gəldi, burada avtomatik düşdü. Baxın, 14 may 2020-ci il 7 saat 7-ni göstərir. Yəni, bu həmin tapşırıqdır. Gəlib sinifin kanalına da daxil olsaq, indi 7-a sinifində bir dəqiqə və yaxud 2 dəqiqə vaxt aparır ki, tapşırıq gəlib sinifin kanalına düşsün.
burada artıq baxın görünür. Sonra mən buna baxın bura artıq burada da bir göstərildi, bu hissədə də, burada da göstərici tapşırıq verilib sizə. Yəni bu artıq şagirdə xəbərdarlıq olaraq gedib çatır. İndi new assignment vurandan sonra bu tapşırığın kimlər işləyib, kimlər işləməyib, kimlərə çatıb çatmayıb formasında açılır. Baxın, edit assignment, yəni bura düzəlişlər elə, bayaq necə tapşırığın adını əlavə edim, qiymətləndirmə əlavə edim, həmin yer açılır. Student view, şagirdlərin görünməsi, sonra export Excel nəticələri Excel-ə əlavə edir, Excel formasında göstər. Hal-hazırda heç kəsə çatmadığına görə not turned in, yəni baxılmayıb. Buradan bal, 100 bal göstərmişdim axı tapşırığıma. Buradan yoxlayandan sonra tapşırığı kimə neçə bal vermək istəyirəmsə onlar yazılacaq və yaxud da sistem avtomatik qeyd edə bilər. Belə baxışımızı keçirib qayıdacağıq yerinə. Bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.